Bilirsiniz, mən Şuşalıyam. Özdə əsil Şuşalı. Şuşada anadan olmuşam. Şuşada boya başa çatmışam. Şuşada bağçaya getmişəm, məktəbə getmişəm. Şuşanın gözəl günlərini yaşamışam. Şuşanın acınacaqlı günlərini görmüşəm və bir çoxları olduğu kimi də Şuşadan məcburi köçkün düşmüşəm. Və təsəvvürünə gətirə bilərsiniz ki, hansı həsrət hissi ilə biz ötən illəri yaşamışıq, hansı çətinliklərdən keçmişik, baxmayaraq ki, ölkəmiz daima inkişaf edib, uğurlar əldə edib, yəni həqiqətən də qürur verici məqamlar həddindən artıq çoxdur və bu hər zaman məni və əlbəttə ki, bütün Azərbaycan xalqını sevindirir. Amma yenə də bu həsrətlə yaşamaq, mənim bir musiqiçi kimi daima səfərlərim olub xaricdə və həmin səfərlərdə bir haradasa o baş aşağılıq hissi ilə qarşılaşmışam, üzləşmişəm və çox məqamları da heç sadalamaq istəmirəm. Amma həqiqətən də bu hisslərdən azad olmaq və bugün qalib xalqın vətəndaşı olmaq, bundan gözəl heç bir hiss ola bilməz. O gün ki, bizim Ali Başkomandan Şuşanın azad olunmasını elan etdi, inandırım sizə, ondan gözəl hiss mən hələ də həyatımda yaşamamışam və bunların hamısını biz Ali Başkomandan Cənab Prezidentimiz İlham Əliyevə borcluyuq. İnandırım sizə ki, Şuşada mən həmin o çətin ərəfədə kimsə mənə desəydi ki, nə vaxtsa sən Azərbaycanı bütün dünyada təmsil edəcəksən, mən inanmazdım. Amma bu hamısı baş verdi, çünki mənə Cənab İlham Əliyev dəstək olub, mənim kimi bir çoxlarına. Ona görə bugün bizim müzəffər Ali Başkomandana dəstək olmalıyıq və əminəm ki, belə də olacaq. Bu heç şübhəsizdir, çünki biz qalib xalqıq, biz Azərbaycanın qürurlu övladlarıyıq, hamınızı çağırıram Cənab İlham Əliyevə dəstək olmağa.